Sabahınız xeyir. Ola bilsin ki, bu üstündədir. Belə ola bilər. İndi eləyəcək. Yoxlayacaq. Sahibi gözləyirəm. Sahibi çox gətirsin. Deməli, açıb. Açıb onca üstündədir. Deməli, dəmir zadı əyib. İndi, amma aparıb yəqin ki, ilişdirib. Ya qismət. Sahi. Buyur. Ayqa, bura hara gitsin? Burda oturmam. Hə. Üstündədir. Quraşdırmısan? Keçib gedirəm. Quraşdırmısan? Hə? Quraşdırmısan saçoku? Ondan. Hə. Gəl, sən çıxın. Gəl, sən Gördüyün götür, buyur, buyur. Qəşək. Sən onun şeydən ata bil. Hə, onu da qoyun. Yaxşı, dəmzərə gəl. Çıx. Telefonu götürün.